Türkiyədəki zəlzələdən sonra zərər çəkənlərə kömək məqsədi ilə olan Azərbaycan könüllüləri ötən gün Qəhrəman Maraş, Hatay, Adıyamanla yanaşı ilk dəfə Malatya şəhərində də yerli sakinlərə xidmət eləyiblər. Artıq 10 gündən çoxdur ki, təbii fəlakət bölgələrindəki çadır şəhərciiklərində çalışan könüllü gənclərimiz minlərlə zərər çəkmiş şəxsə, habelə həssas vəziyyətdəki yüzlərlə uşağa xidmət eləyir. Qeyd edək ki, mütəmadi olaraq Azərbaycan könüllüləri zərər çəkmiş bölgələrdəki müxtəlif məntəqələrdə qida ki imtəman və müxtəlif yardımların boşaldılması, çeşidlənməsi, paylanması işini icra eləyir. Zərər çəkmiş şəxslərə səyyar şəkildə su və isti içkilər paylayır. Müxtəlif ərazilərdə yerləşən məhəllələrə yardımlar çatdırır və digər dəstək verici xidmətlər göstərirlər. Könüllülər həmçinin ucaqarkəntlərə səfər edərək humanitar fəaliyyətlərin həyata keçirilməsində fəal iştirak edirlər.